Bu tahribatın bizim keşfettiğimiz aks, yani bizim sahalarımızın, ekoaktivistlerimizin keşfettiği aks hiçbir dahli yoktu. Yani ister istemez elbette Ermenistan üzerinden geçen oldu ki ümumiyyatla vaziyeti gerginleştirsin, bölgedeki şeraita bir nevi dağıtıcı bir potansiyel alabı etsin ki alem kapışsın birbirine. Çünkü Ermenistan'ın ümumiyyatla kuruculuk planları, sonra sülh ideyası yoktu. Ona göre onlar çalışırlar bir ucundan vaziyeti gerginleştirsinler ki sülh meramlılar da burada prosese gelsinler, çıksınlar ve özdemirsizlik tarzında müdahaleler etsinler. Sonra Ermenistan arasında yerleşen o Avrupa İttifakı'nı temsil eden güya müşahidaçılar var. Ha, güya müşahidaçılar. Onlar bir seslerini çıkartsınlar. Azerbaycan'ı iddia etsinler ki bu Azerbaycan'ın terettiği bir meseledir. Ve bundan da özleri için bir dividend kazansınlar. Ama aslında o müşahidaçların sesi niye çıkmıyor? Çünkü tahribatı törelen Ermenistan da ona göre de onların sesi çıkmadı. Onlar güzel bilirler ki kim neye kadirdi ve hatta bizim Müdafiye Nazirliğinde de Ermenilerin üzerinde verdiği məlumatlardan belli oldu ki Ermeni silahlı birleşmelerinin nümayəndələri, yani əsgərləri, zabitləri onlar geri çekilirler. Deməli onlar hücum cəhdi göstəriblər. Ve bizim ordu birleşmeleri onların cevabını verenden sonra o hem itki verirler hem de geri çekilirler. Ona göre de o sülh məramlarının sesi çıkmadı. Büyük bir baştan Rusya'nın da sülh məramları güya vəziyyətə nəzarət edirlər ve onların da bir reaksiyası yoktu. Ama aslında Azerbaycan Müdafiye Nazirliği ve hem de bizim xüsusi kanallarımızdan gelen informasiyalardan belli oldu ki təxribatın arkasında duran ermənilərdir. Onlar yeniden gerginlik ocakları yaradırlar ki sülh məsələsi təxirə salınsın, ümumiyyətlə gündəmdən çıxsın və digər tərəfdən də həm də onları dəstəkləyən qüvvələr bir növ hərəkətə gəlsinlər. Ancaq mən elə başa düşürəm ki, bu çox təhlükəli və yanlış bir yanaşmadır. Çünki onun arxasınca Azərbaycan ordusu çox geniş miqyaslı tədbirlərə keçirdilər və bu tədbirlər əgər baş verərsə, onda Ermənistanın itkiləri də çox alacaq və mövqelərinin də zəifləməsi qaçılmaz olacaq.